İllər boyu internetə çıxışın olmadığı Kubada xalqın sadəcə 5%-nin internetə tam çıxışı olub. İnsanlara dünyaya bağlanıb əlaqə yaratmaq üçün imkan verilib. Düşünürəm ki, bu müsbət addımdır. Roberto González və onun xanımı Tania Enriquez ümid edirlər ki, artıq bütün Kuballar internetə qoşula biləcək. Kuba rəsmiləri internetə qoşulmaq üçün əvvəlcədən ödənilmiş kartdan istifadə haqda qərar qəbul ediblər. Dövlət rabitə şirkəti hər gün məhdud sayda kartlar satır. Təxminən 2 dollara Kuballar 30 dəqiqəlik internet kartı ala bilər. Bunun necə edildiyini heç kim bilmir. Bəzi adamlar üçün bu çətin, bəziləri üçün asandır. Bu mürəkkəbdir. Bu onlayn video zəng Galeana Parkda baş verir. Bura Kubada quraşdırılmış 35 Wi-Fi mərkəzindən biridir. Kartlardan mobil telefonlar, kompüter və tabletlərdə istifadə oluna bilər. Əlbəttə ki, məhdudiyyətlər də var. Tania Enriquez sadəcə IMU applikasiyasından istifadə edərək video zənglər edə bilər. Bu, video zənglər üçün icazə verilmiş yeganə applikasiyadır. Qapıları açıb rabitə qurmağın və hər iki ölkənin bundan necə yararlandığını görmək vaxtıdır. Düşünürəm ki, hər ölkə bundan faydalanacaq. Kuba hökuməti bildirir ki, ABŞ-ın embargosuna görə internetdən sadəcə peyk vasitəsilə istifadə olunur. Ancaq çoxları ümid edir ki, ABŞ ilə diplomatik əlaqələrin bərpası texnologiya şirkətlərinə daha çox infrastrukturun qurulmasına imkan yaradacaq. Əvvəlcədən ödənilmiş kartların satışı bu sahədə atılmış ilk addımdır. Tezliklə Kubada ötürücü qüllələr, fiber optik kabellərin qurulması və iPhone-ların satışlarının şahidi olacağıq. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi.